Niyə işləyib çalışmalıyıq? Hər ailədən ən azından bir nəfərin peşəsi olmalıdır. Yəni işləməli və ailəni dolandırmalıdır. İnsanlar işləyib pul qazanmazlarsa, ailələrinə yemək, geyim və lazım olan digər şeyləri ala bilməzlər. Əgər insanlar işləməzlərsə, uşaqları üçün çanta, ayaqqabı və kitab dəftər ala bilməzlər və onları məktəbə göndərə bilməzlər. Əgər insanlar işləməsələr, gəzintiyə çıxa və qonaq qəbul edə bilməzlər. Təbii ki, işləməyin yeganə faydası pul qazanmaq deyildir. Çalışaraq tənbəlliklərdən, sıxıntılardan və halsızlıqdan xilas oluruq. Çalışmaq ölkəmizin inkişafına da səbəb olar. Bir ölkənin vətəndaşları nə qədər çox çalışqan olarsa, həmin ölkə bir o qədər də güclü və gözəl olar. Amma bunu da unutmayaq ki, bizim hazırki vəzifələrimiz dərs oxumaqdır. Böyüyəndə özümüzə bir peşə seçə bilərik. Əziz İslam Peyğəmbəri Salavatullah da işləməyi çox sevərdi. O həzrət bir müddət çobanlıqla məşğul olmuşdur. İnsanların qoyunlarına nəzər edər, onları otarardı. Bir müddətdə həzrət Xədicə üçün tacirlik etmişdi. Həzrət Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem buyurmuşdur. Ailəsinin ehtiyaclarını ödəmək üçün zəhmət çəkən şəxs, Allah yolunda cihad edən şəxs kimidir.